Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gürcüstanın Vahid Milli Hərəkət Partiyasının sədri Levan Xabişvili kişilərin pensiya yaşının 5 il azaldılmasını, qadınların pensiya yaşına bərabərləşdirilməsini təklif edib. Biqaz Trendə istinadən xəbər verir ki, hazırda Gürcüstanda pensiya yaşı kişilər üçün 65, qadınlar üçün isə 60'dır. Xabişvili qeyd edib ki, Gürcüstanın müxtəlif regionlarının sakinleri kişiler için pensiya yaşının azaldılması ile bağlı müraciət ediblər. O, həmçinin vurğulayıb ki, Gürcüstanda orta ömür uzunluğu 72 ildir ki, bu da bəzi Avropa ölkələrindən 10% azdır. O, həmçinin Gürcüstanda kişilerin orta hesabla 67 il yaşamasından narahatlığını ifadə edib.